Hər kəsə salam, dostlar. Asif Zeynallıya qəbul olmağa çalışıram. Part 1. Axırıncı YouTube videonu çəkmişəm. Allah bilir yaxşısını. İndi dedim ki, hazırlaşıram. Həm də ki, əsərlərimizi sizinlə paylaşım. Görüm siz nə edirsiniz. 2026-cı ildir. İnşallah ki, qəbul olaraq. Əsərlərimi göstərim sizə. Deməli, burada qəşəng düzüm. Bir dənə, bir dənə. Kaliforniyadır, Sonatadır. Sağ əl, sol əl etuddur. Etud. Və ki, Ayşənin rəqsi. Qara Qarayevin olmalıdır, bəli. Ayşənin rəqsi. Ya bunlardan aramla çalacağım sizin üçün, praktikamız olsun. Eşidəsiniz əsərlərimi. Axırıncı dəfə haçan YouTube video çəkmişəm, çoxdan olar, bəlkə də çox. Deyim ki, qoy tezdən başlayayım inşallah. Həm də bərbərəm, bəlkə də bilmirsiniz. Səhifəmə baxsaz bəlkə bilərsiniz. Yəni, gələcək videoda günlük vloqlar kimi istəyirəm YouTube-a da videolar atım inşallah. Görə yaxşı olar inşallah. İndi əsərimi çalıram, bir də siz də fikir bildirin. Görün necədir, xoşunuza gəlir, bəyənirsiniz. Yəni ki, qısa, uzun da əslində. Başlanğıcını da ifa edeyim ki, qulaq asın, bəlkə siz də ifa falan eləmisiniz.